Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat Məhəmmədli yolundan mərkəzi yola 100 metr məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonuna dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Kommunal və kombi xətləri çəkilib. Sənəd bələdiyyə sənədidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Həyətə rahatlıqla 2-3 maşın daxil olur. Girişdə sağ və sol tərəfdə bağ üçün yer saxlanılıb. Sol tərəfdən evin arxasına keçid mümkündür. Ətraf tam yaşayışdır. Daxil olaq evə. Giriş hissəsi. Bura evin dəhlizi. Polu laminatı. Evdə hal-hazırda tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Kombin aksesuarları quraşdırılıb. Sağda mətbəx. Pəncərəsi həyətə baxır. Solda zal. Yataq otağı, dəhlizin sonunda sağda digər bir yataq otağı, dəhlizin sonunda solda bir yataq otağı, sanuzeli, aksesuarlar quraşdırılıb hazırdır. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məhəmmədli yolunda mərkəzi yola və Zabrat dairəsinə yaxın məsafədə 3 sot torpaq sahəsində 4 otaq həyət ev satılır. Kürsülü və cütdaşdır. Kommunal və kombi xətləri çəkilib. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Sənəd bələdiyyə sənədidir. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.